Anasının evdə təksən ki, bəs Rəna gəlməyib evə? Ana ilə dalaşıblar, qırıblar yenə sərbir bir dənə. Ona görə yəqin Kamransız tək gəlmək istəmir. Ayana düzünü bilmək istəyirsənsə, mən yaxşıyam. Heç bir problem yoxdur. Mən özüm elə eləyirdim ki, afət mənə qorusun. Ana bax, sənə əlim əyağım dəyməmiş. Yığ nə zirzibinin varsa, cəhənnəm ol burdan xaraba və şütün məni. Olur, xahiş edirəm, icazə verin, çıxıb gedin, mən burada qalmaq istəmirəm. Sevda, istədiyin vaxt dərdini, sənin rahat edən problemləri mənlə görüşə bilərsin.